kəndin içinə doğru irəlilədikcə təbiət fırçası ilə boyanmış payız rənglərindən məftun olursan. Rənglərin uyğunluğundan yaranan mənzərələr mahir bir rəssamın əl işini xatırladır. Erkən payızda yarpaqlardan ibarət yağış yağır. Dağlardan qalxan çən, duman kəndi mühasirəyə alır. Narın payız yağışı isə lap yerinə düşür. Təbiətlə insan arasında görünməz körpü yaranır. Onu duyğulandırır, kövrək notlar üstündə köklüyür. Yarıçılpaq ağaçların budaqlarından sallanan meyvədən, qızıl güldən və yerə səpilmiş xəzan yarpaqlarından süzülən yağış damlaları ətrafa məftun edici rayihə yayırdı. Bir sözlə, payız lövhələri kəndə hakim kəsilib. Məktəb zənginin səsi istər-istəməz bizi payız mənzərələrinin sehrindən ayırdı. Bu zəngin yaratdığı ilk təəssürat aydı olsa da, ucqar zirvədə insanı düşünməyə vadar edir. Deməli, təhsil, marif işığı bu zirvəyə də öz nurunu verib. 3 il bundan öncə istifadəyə verilən təhsil ocağının 55 şagirdi də bundan bəhrələnir. Kənddə təyinat əsasında işləyən Zülfü Hacıyevin özü də. Mən 2014-cü ildən bəri Laçıdaq kənddən orta məktəbində tarix müəlliyəm. Burada çox şərait də çox yaxşıdır. Yollarda heç bir problem olmur. İnşallah maşınımız da var. Yəni, qışda da yollar təmizlənir. Heç bir problemsiz. Yəni, biz rahat şəkildə dərsimizə vaxtında çatırıq. Gəlib dərsimizi burada tədris edə bilirik. Söz vaxtına çəkər deyiblər. Şagirdlər dedilər ki, əvvəllər elə ki, yağışlı havalar başladı, köhnə məktəbdə dərs keçmək mümkün deyildi. Yağan yağışın damlaları tavandan içəri damar, əməlli başlı əziyyət çəkərdik. Əvvəl məktəblər soyuq idi, isinə bilmirdik, indi artıq da isinirik, yaxşıdır şərait. Əvvəllər məktəblər, kompüterlər yox idi, indi vardı, istəyir kimi oynaya bilirik, internetə girə bilirik. Əvvəl meyldən istifadə edirdik, üstümüz, başımız meyl olurdu, indi qələmlər, lövhələr tam şəkildədir, elektron lövhələr vardı. Söhbət əsnasında öyrəndik ki, ötən il məktəbin qəbul göstəriciləri də ürək açan olub. 5 məzundan 3-ü ali, 2-si orta ixtisas məktəbinə qəbul olub. Doğma diyarımızda dayanıqlı, düşünülmüş iqtisadiyyatın əsas bəhrələrini görmək istəyiriksə, kənd yaşayış məntəqələrini üst tutmaq kifayətdir. Xüsusən, Uzqar dağ və Sərət kəndlərinin başqa bir mənzərəsi var. Bu kəndlər çətin, ağır, problemli günlərini arxada qoyublar. Artıq bu kəndlərdən köçüb gedən yoxdur. Əksinə, gələnlər var. İnsanları bu torpağa, bu yurda bağlayan konkret amillər var. Kəndə gəlişimiz yağışlı günə təsadüf etmişdi. Amma ləkətağlılar narın yağışa əhəmiyyət vermədən həyət bacalarında iş güclə məşğul idilər. Zərniyar nənə isə kollardan lobya topluyurdu. Bu məhsullar zəhmətlə hasilə gəlir, qış tədarükünə çevrilir. Birinci kartoşka əhmişəm, kartoşkanı yığıb yerinə lob əhmişəm, lobu da onun üçün qabindir. Birinci savışıb, elə bir ikincidir, ona görə qabindir. İndi bunu yığıb qurduram, hala denikə qoyuram, qalır. Pişirib bankaya yığıb bağlayıram, qalır qışa. Ceyran xanım isə qış fəslində daha çox üstünlük verdiyimiz əriştə kəsməklə məşğul idi. Deyir ki, əriştəni qışda da kəsmək olar. Amma necə deyərlər, ehtiyat iqidin yaraşığıdır. Gərək qışın tədarükün indidən görəsən. Özü də əriş daşının dadı yiyənlərə yaxşı məlumdur. Xəmir eləyirik, açırıq oflağına. Oflağına açandan sonra bölüm bıçağına kəsirik, ipdə səririk. Quruyur,
Quruyanla sonra qoyulub qırırıq. Yığırıq yerə, qazda qoyuruq layanı, qavırırıq. Qavırırıq, qış tədarik eləyirik də. Bu uca, başı dumanı dağların arxasında yağı düşmən dayanıb. O düşmən ötən əsrin 90-cı illərində burada insanları rahat yaşamağa imkan vermirdi. Amma bugün sinəsini siper edib, bu diyarı, bu torpağı işğalçı ermənilərdən qoruyan Azərbaycan əskəri var. Elə kəndin bugünkü inkişafına rəvac verən başlıca səbəblərdən biri də etibarlı müdafiənin təşkilidir. Müqəddəs vətən torpağının hər qarışını sonsuz məhəbbətlə sevən, onun bütövlüyünü, toxunulmazlığını vaxtı ilə canı bahasına qoruyan Ləkətağlılar indi də bu yerlərdə firavan yaşayırlar. Artıq güllə vıyıltısı bu kəndə yatdı. Hər addımda gözəllik, diqqət çəkən səliqə sahmanla rastlaşırsan. Heç bir mübaliğiyə yol vermədən cəsarətlə demək olar ki, Ləkətağ gerçək bir cənnətə çevrilib. 65 yaşlı Rəşid dayının dediklərindən də bu aydın sezilir. Bakıda getmişik, inan Allah'a ayaq yolu getmişik. İndi şükür Allah, hər şeyimiz yaxşıdır. Məktəbimiz təzə, köynə məktəblərimiz var, imkan yoxdur. Nefti toplamırlaşıb, orada nefti uzaq qalanmağa. İndi Allah şükür, hər şey yaxşıdır, hər şeyimiz rahatlıqdır. Kəndə qoyan əskərlərimiz var. Heç bir şeydən narahatlığımız yoxdur, rahatlıqdır. Heç bura kənd demək olmaz. Şəhərin kəndində fərq var, heç bir fərq yoxdur. Digər bir müsahibimiz Məmməd Həsən Həsənov isə bildirdi ki, Ləkətağda, eləcə də ətraf kəndlərdə meyvə yığımının əsl vaxtıdır. Torpağımız bərəkətli, yaşayışımız rahat. Daha bizə nə lazımdır? Mən özüm də pensiyacıyam, pensiya alıram, bağımla, bostanla, məşğulam, becərirəm, uşaqlarımı saxlayıram. Da bundan artıq nə olacaq ki? 10 kilometr mən gedib Milaqda, Araqsada oxumuşam, 65-ci ildə, 64-cü ildə çarığla getmişəm. Arasiya. İndi Allah'a şükür, lab ağla. Biz kənddən dönəndə artıq dumanın içində olan, uca dağlardan yenən qoyun quzu kəndə doğru yaxınlaşırdı. Dönüb arxaya baxanda isə gördüyümüz mənzərə belə idi. Hər ocaqda işıq gəlir. Gecə də gündüzü xatırladırdı. Kənd sakinlərinin də dediyi kimi. Düşmənin bağrını çatladır Ləkətağın bugünkü növrağı. Muxtar Rızazadə, Təhminə Babayeva, Razim İsmayılı, Nifti İbrahimov xəbərlər.